Aziz abituriyentler, hörmətli valideynlər, bildiyiniz kimi artıq universitetlərdə imtahanlar gedir, seçim vaxtı yaxınlaşır. Əlbəttə, abituriyentlərin bir çoxu artıq seçimini edibdir. Lakin tərəddüd qarşısında qalan abituriyentlərimiz də çoxdur. Bu nöqtəyi nəzərdən də mən bugün Azərbaycan Dövlət Aqrar Universitetinin rektoru olaraq sizlərə müraciət edirəm. Və müraciət edirəm, deyirəm ki, Azərbaycan Dövlət Aqrar Universiteti yarandığı 100 ildən artıq bir müddətdə Azərbaycan kənd təsərrüfatına, Azərbaycan kənd təsərrüfat elminə 10 minlərlə insanlar yetişdirilmişdir. Bugünləri bizim universitetimiz çox önəmlidir. Önəmlidir o nöqtəyi nəzərdən ki, Azərbaycanda aqrar təhsil verən yeganə bir universitetdir. Azərbaycanda universitetlər çoxdur, amma aqrar universitet təkdir. Universitet həddindən artıq modernləşibdir, universitet həddindən artıq müasirləşibdir, innovasiyalı bir universitetə çevrilibdir. Bu nöqtəyi nəzərdən ki, Azərbaycan Dövlət Aqrar Universiteti daim dövlət dəstəyi ilə son illər yüksək sürətlə inkişaf edir. Azərbaycan Dövlət Aqrar Universiteti Azərbaycan Respublikasının prezidenti, möhtərəm cənab prezidentin daim diqqət altındadır. Təsadüfi deyil ki, 2016-cı ildən bəri bu illər ərzində cənab prezident 3 dəfə Azərbaycan Dövlət Aqrar Universitetində olubdur və böyük layihələrin açılışında iştirak edibdir. Azərbaycan Dövlət Aqrar Universitetinə dövlət dəstəyinin bariz nümunəsidir ki, kənd təsərrüfat yönümlü 14 ixtisas tam dövlət qeydiyyatındadır, yəni dövlətin nəzarətindədir və kənd təsərrüfat yönümlü ixtisaslara qəbul olan tələbələr pulsuz təhsil alırlar, ödənişsiz təhsil alırlar, bütün ödənişləri və təqaüdləri dövlət hesabına ödənilir. Hər il Azərbaycan Dövlət Aqrar Universitetindən 1200-1300 nəfər tələbə qəbul olur ki, onların 80-85% faizinin təhsil xərcləri dövlət tərəfindən ödənilir. Bu ixtisaslar içərisində aqronomluq, bitki mühafizəsi, bağçılıq və tərəvəzçilik, baytarlıq təbabəti, əczaçılıq, zoo mühəndislik, ekologiya və aqrar mühəndislik, melorasiya, yəni o sahələr ki, onlar doğrudan da bugünləri ölkəmizdə aqrar sahənin inkişafı üçün böyük zəmin yaradır. Bugünləri qürurluyuq ona görə ki, müzəffər Azərbaycan ordusu möhtərəm cənab prezidentin Ali Baş Komandanın rəhbərliyi altında 44 günə 30 ildən bəri gözlədiyimiz bir vəzifənin öhdəsindən gəlibdir. Azərbaycan torpaqlarını işğaldan azad edibdir və işğaldan azad olunmuş 300 minə qədər hektar sahə də yeni gənc innovasiyaları bazar rəqabətə davamlı gənclərin yolunu gözləyir. Biz işğaldan azad etdiyimiz ərazilərdə təxminən 150 min hektara qədər əkinçiliyə yararlı olan torpaqlarda bağçılığı, tərəvəzçiliyi, digər kəndçilik sahələrini inkişaf etdirib, qalan sahələrdə isə, dağlıq rayonlarda isə heyvandarlığı inkişaf etdirəcəyik. Elə bu gün yüzlərlə qoyun sürüləri Kəlbəcər Laçın dağlarındadır. Günləri minlərlə ara ailələri Kəlbəcərdədir. Yəni artıq biz bu gün işğaldan azad etdiyimiz ərazilərin kənd təsərrüfat yönümlü məqsədlərlə artıq istifadəsinə başlamışıq. Yəni bunun özü də bizdən əlavə bir potensial tələb edir. Azərbaycan Dövlət Aqrar Universiteti modern bir universitetdir. Azərbaycan Dövlət Aqrar Universiteti yüksək maddi texniki bazaya malik olan bir universitetdir. Bugün universitetin nəzdində yüksək səviyyəli emalatxana, biotexnologiya mərkəzi, 80 hektar ərazidə tədris təcrübə təsərrüfatı, çoxlu sayda tədris korpusları, müasir laboratoriyalar tələbələrin ixtiyarındadır. Heç kim təkinməsin. Bu, bugünkü Aqrar Universitetin tələbəsi, o dünən lapaqqa ilə, bellə, günün altında işləyən bir mütəxəssis olmayacaq. Ona görə ki, aqrar sahə də özünün yüksək inkişaf mərhələsini yaşayır və smart power, ağıllı kənd təsərrüfatının inkişafı dövrüdür. Və bu gün Azərbaycanda da kənd təsərrüfatı yüksək sürətlə və elmi əsaslarla inkişaf edir. Bizim sizə ehtiyacımız var. Bizim aqrar sahəni sevən gənclərə ehtiyacımız var. Bizim sizə çoxlu sürprizlərimiz var. Azərbaycan Dövlət Aqrar Universiteti olaraq biz hər il 400-dən yuxarı bal toplayıb Azərbaycan Dövlət Aqrar Universitetini seçən tələbələrə 100-150 manat,
500 baldan yukarı bal toplayıp bizi seçen talebelere 200-250 manat, İngiliz dilinde tahsil olan talebelere ayda 100 manat alave tegayetler veriyoruz. Bundan alave de üniversitenin büyük imkanları var. Artık bu ilden Azerbaycan Devlet Agrar Üniversitesi'nin nazdında peşe mektebi faaliyete başlayır ve Quba arasında, Quba rayonu arasında üniversitenin nazdında yeni kollej demek inşa edilir. Yani bir üç bucak alınır. Peşe mektebini ala kıymetlerden kurtaranlar, kolleje imtihansız, kolleje ala kıymetlerden kurtaranlar ise Azerbaycan Devlet Agrar Üniversitesi'ne imtihansız kabul olunurlar. Bütün bu şanslardan yararlanmak için, geleceğinizi düzgün kurmak için, halal çörek yemek için sizin bir seçiminiz var. O Azerbaycan Devlet Agrar Üniversitesi'dir. Azerbaycan Devlet Agrar Üniversitesi'nin beynəlxalq əlaqələri daim genişlənməkdədir. Bugün 25'dan artıq ölkənin 120'dan artıq üniversiteti ilə əlaqələrimiz qurulubdur. Bu üniversitelerin əksəriyyəti ilə intensiv əlaqədəyik, müxtəlif layihələr yerinə yetiririk. Erasmus Mövlana proqramı çərçivəsində səfərlər edirik, tələbə müəllim mübadiləsi edirik. Eyni zamanda Azərbaycan Dövlət Agrar Üniversiteti Azərbaycanın ali məktəbləri arasında ilklərdən olaraq İkili diplom programını həyata keçirir. Bugün Azərbaycan Dövlət Agrar Üniversiteti Qardaş Türkiyə Cumhuriyyətinin İzmir şəhərində yerləşən Ege Üniversiteti ilə ikili diplom programını yerinə yetirir. Agronomluq, bitki mühafizəsi, agrar mühəndislik və agrar iqtisadiyyat ixtisasları üzrə 4 demək ixtisas üzrə ikili diplom programını həyata keçirir. Proqrama əsasən proqram təminatı, onun maliyyə vəsaiti dövlət tərəfindən ödənilir. 3 il müddətində Ege Üniversitesi'nin profesörleri, doktorları gəlib burada tədris aparırlar. 4-cü il isə tələbələr Ege Üniversitesi'nde təhsillərini davam etdirir və sonda həm Azərbaycan Dövlət Agrar Üniversitesi'nin həm Ege Üniversitesi'nin diplomlarına layiq görülür. Bundan əlavə magistr proqramı çərçivəsində də biz artıq bu ildən ikili diplom layihəsini yerinə yetirməyə başlayırıq. Bu dəfə bizim tərəfdaşımız Amerika Birləşmiş Ştatlarının Oklahoma Dövlət Üniversitesidir. Beynəlxalq Kənd Təsərrüfatı İxtisaslaşması üzrə bu il ilk 10 nəfər tələbə həmin proqrama qəbul olacaq və proqramın tələblərinə əsasən bir il müddətində Amerikalı mütəxəssislər dərslərini burada aparıb, ikinci il isə Oklahoma Dövlət Üniversitesində apararaq, sonuçta yenə də həmin ixtisaslaşma üzrə həm Azərbaycan Dövlət Agrar Üniversitesinin, həm də Oklahoma Dövlət Üniversitesinin diplomlarını alacaqlar. Bütün bu şanslardan yararlanmaq üçün Azərbaycan Dövlət Agrar Üniversitesini seçin.